sen cezasın dinlersen gözlerini aç dişini temizler gel beni değiş vurdu eline al sen lideri seç sen seç lideri seç sen seç lideri seç Gemzeyle naz ile gelirin dile çınara beni de gözle hey budur gelir Azerbay tezden uyan seher tezden uyan seher bizimle Tezden Oyan dostları, evimiz mağazası, 1923 taşıma hizmeti ve ortopedi vertebroluk Yusuf Zeynal. Tezden Oyan.
Sağlam sabahınız hayırlı olsun değerli tamaşaçılarımız. Ekranlarınızın başına hoş gelmişsiniz. Çünkü tezden oyan efirde de çok güzel bir planlıyla başladı tabii ki. Azerbaycan Respublikası'nın emekler artisti Şöle Sefer Aliyeva. Şöle'nin bu şekilde təqdim edilmemi mənə çok hoşdu artık. Hoş geldin. Teşekkürler, minnettarım. Sizle beraber eminim ki tamaşaçılar da bu seher bütün gün ərzində pozitiva köklənəcək. Çünkü çok hoş auramız var. Ve herkese güzel seyirler arzularım. Maşallah olsun Şöket Hanım böyle arıq. Şöyle Hanım böyle arıqdı ama sesi o kadar. Ben yani bakırım oxuyuq edirəm ki yani bu hanımdan böyle ses çıxı. Maşallah çok güzel ifa ilə başladık. Səhər səhva ruhiyyə. Çok sağ olun. Her zaman bak böyle de güzel qalasın. Ve sabahınız bir daha hayırlı olsun əziz değerli tamaşaçılarımız. Hoş gördük. Her birinizi 2 saat ərzində gözəl şöyle xanımdan musiqilər də gələcək, qonaqlarımız da olacaq her zaman olduğu kimi. Ama biz verilişimizin baş sponsoru evimizden danışacağız. Çünkü evimiz bizim verilişimizin baş sponsorudur ve dostluğumuzu evimizin bizim bak studiyamızdaki gördüğünüz bütün mebeller, aksesuarlar elbette ki evimize aittir. Ve evimiz hakkında ne diyebiliriz? 70% indirim var. Tabii ki 70% indirim var. Var. Bu indirimden yararlanmak hörmətli tamaşaçılarımız sizin öz əlinizdədir. İstər divan, kreslolar olsun, istər aksesuarlar olsun, nə görürsünüzə, hər biri evimizə məxsusdur və 70% mükəmməl bir endirimdə ona görə üst tutun evimizə. Təşəkkürümüzü bildiririk bizim dəyərli dostumuz, tərəfdaşımız və baş sponsorumuz evimizə. Sabahınız xeyir olsun, tezdən oyananlar. Artıq mən əl işlərinin yanındayım. Ay Günel, hoş gelmişsin. Sağ olun. Hoş Günel, bizim çox uzun zamandır, yəni mən Lider Televiziyasına gələnin artıq uzun müddətdir ki, birlikdə çalışırıq. Bizim Twitter redaktorumuz pult otağında hər zaman əyləşir. Bax, bizim üçün orada yazıları yazan Günel və əlbəttə ki, buradan Ceyhunəni də salamlayıram. Bugün də bacın səni əvəz edir. Və bundan başqa Günel əl işləri ilə məşğuldur. Çox həvəslidir. Hər zaman əl işləri gələndə gəlir, baxır ki, kim necə edib. Amma Günelin əl işləri tam fərqlidir. Əlbəttə, Nigar xanımla birlikdədir. Hoş gəlmişsiniz. Necədir vəziyyət? Danışın, görüm. Nə inirsiniz? Nə işlər görürsünüz? Bax, maşallah olsun. Görəm həm aksesuarlar və xüsusən də mənim diqqətimi cəzb elədi bu laylıq üzərində olan aksesuar. Bunu mən göstərəcəm. Danışaq. Onlar təbii daşlardandır. Əvvəla hamında sabah xeyir olsun. Burada qonaq olmaq da qismət imiş bizə. Bu yaylıqları təbii daşlardan hazırlayırıq. Ətrafı xristal mıncıqlarla, təbii daşlarla, yəni belə qarmoniya rənglərin qarışdırma ahəngini tutuzdurub. Bəzən təbii daşlardan etmirlər, adi bildiyimiz aksesuar mıncıqlardan olur. Amma bunun özəlliyi çox gözəl görsənir. Olsun. Həm də bunlar ayrıca buradan çıxırlar yaylığı, yəni indi biz qadınlar, xanımlar makyaj vururlar, boyunun hissəsi bir də görsünüz dəyir, onu yuyub təzdən yenə aksesuar kimi istifadə edilmək olur. Yəni rahatlıqla çıxır, yəni üzü kimi, bax, halqa kimi, bax, buradadır. Bəli. Və bu sabahları mən Günelə dedim ki, xahiş elədim ki, Günelədən, sabah mən pencək giyinəcəm. Yəni düşünürsünüz, bəlkə belə paltarların üzərində yox, pencək mənə sabah giyinəcəm. O pencəyin üzərində mütləq bu aksesuarı taxacağım ki, tamaşaçılarımız da görsün ki, kombin necə. Əsas düzgün kombin etməkdir. Əsas rənglərin ahəngi. Sonra nə inirik? Bu laylıqlardan başqa nə hazırlayırsınız? Xanım, ya zanimayətli Nigar xanım tikmə işləyindən məşğuldur. Broşlar hazırlayır. Sonra onu hazırladığı tikmələrə biz mən özüm təbii daşlar ətrafına düzürəm. Kolyələr, burası qolbaqlar, qolbaqlar, sırqalar. Ona görə olur yəni. Bunlar. Bugün nə hazırlayacağıq? Günel, çünki bugünləri tamaşaçılarımız üçün bilirsən ki, hədiyə olur hər zaman. Bəli, düşündük ki, ikimizin birgə bir əl işi olsun. Nigar xanım
çətən üzərində tikmə gül eləyəcək və mən onun ətrafına muncuqlardan qolbaq düzəldəcəm. Ay, nə gözəl. İnşallah ki, hansısa bir tamaşaçımıza hədiyə olacaq. Onda qoy, söyləyək ki, bizim tamaşaçılarımız da aktiv olsun. Tezdən oyan tamaşaçıları, Tezdən oyanın səhifəsində Instagram sosial şəbəkəsində daxil olursunuz və Instagramda şəkil artıq paylaşmışıq. O şəkilin altında dostlarınızı tag edirsiniz və ən aktiv iştirakçıya, bax, Günel və Nigar xanımdan gözəl bir bilərzik hədiyə olunacaq. Və mən onda sizi çox yormayım. Siz başlayın işinizə. Arada gəlib sizə yaxınlaşacağım mütləq. Amma Azər, bizim qonağımız var. Qonağımızı təqdim edəcəm və ondan öncə Günelə də, Nigara da uğurlar arzulayıram. İndi inşallah bir neçə dəqiqədən sonra yaxınlaşacaq. Əl işlərini gördüm, mən efirdən əvvəl. Olduqca gözəldir. Mən bilməzdim ki, Günelin belə əl qabiliyyəti də var, belə bacarıqları da var. Günel də, Nigara da uğurlar arzulayırıq, amma dəyərli tamaşaçılarımız, artıq mən qonağımızı sizin diqqətinizə çatdırmaq istəyirəm. Bizim qonağımız Safe Zone şirkətinin texniki xidmətləri üzrə mütəxəssisi Rəşad İbrahimlidir. Xoş gəlmişsiniz Rəşad bəy. Necəsiniz? Sağ olun, yaxşı. Ümumiyyətli şirkətiniz və xidmətləriniz haqqında tamaşaçılarımızı da məlumatlandıraq. Safe Zone GPS izləmə xidməti Azərbaycanda artıq bir ildən çoxdur ki, fəaliyyətini davam etdirir. Nə gözəl. Və müştərilərimiz 1000-dən çoxdur və 1500-ə qədər obyektdə xidmətimizi davam etdiririk. Rəşad bəy, biz bu GPS-dən danışırıqsa, GPS xidmətinizin nə kimi özəllikləri var? Biraz bu özəllik haqqında ətraflı məlumat verək. Bəli, GPS xidməti avtomobilin mühərrikinin işə düşməsi, avtomobilin sürətini, harada olduğunu, gün ərzində nə qədər yol qət etdiyini və s. bəzi parametrlər haqqında öz müştərilərimizə məlumat göndərilir gün ərzində. Bu haqqdan mən danışacağım, çünki bir-iki suallarım var özümə, maşınla bağlı, araba ilə bağlı. Amma mən istəyirəm ki, Safe Zone-nın hazırladığımız onlara özəl bir çax var. Gəlin bir yaxından izləyək və sonra Rəşad bəyin söhbətlərimiz davam edəcək. Tezən oyan Maşını yutmalıyatmışsınız. Aha. Verin açarı gel. Nə qədər vaxta gəlim? 3 saat. 3 saat çox deyil. Maşın çox da xanım. Hətta düşdü. Aha xanım, buyurun, maşınız hazırdır. Mənim maşınımı. Bütün şəhəri gəzmişsən. Gömə bilmirəm. Pardon, bildiniz, kimdədir? Məndə Safe Zone GPS var maşında. Hara gedirsən, xəritədə hamısını göstərir. Çox yaxşı oldu, bu çox xoşuma gəldi. Xidmət haqqında biraz geniş, dolğun şəkildə tamaşaçılarımızı məlumatlandıraq. Xidmət haqqında, yəni GPS qurğusu avtomobilə quraşdırılandan sonra bizim müştərilər həmin qurğudan istifadə edir, bizim təqdim etdiyimiz proqram vasitəsilə. Deməli, bu qurğu qoşulandan sonra avtomobilin gün ərzində harada olduğu, nə qədər yol getdiyini, harada yerləşdiyini, gün ərzində neçə kilometr yol getdiyini, nə qədər motorun, motosadın işlədiyini və avtomobilin mühərrikin söndürülməsi və aktiv olunması parametrlər də daxildir bura. Hamısını yəni rahatlıqla biz telefonla baxa bilərik. Mənim maraqlıdır ki, bax Rəşad bəy, bunu söylədi. Əslində bu yaxşı bir şeydir. Yəni bir avtomobil sürən üçün çox yaxşıdır. Bəzən ustaya qoyuruq, bilmədiyimiz bir yerdə qoyuruq və yaxud kiməsə deyir ki, burdan ora sürəcəm, narahat olma. Bunları ən azından ortadan qaldırmış oluruq, xəbərimiz olur. Amma bunun quraşdırılması necədir? Yəni məsəl üçün mən maşınımı gətirdim, neçə saat ümumiyyətcə bu proses aparılır? Siz bizim şirkətdən əlaqə saxlayırsınız. Biz öz mütəxəssisimizi siz haradadır, yəni maşın harada yerləşir, hansı ərazidə yerləşir, biz öz mütəxəssisimizi yönləndiririk ora. Bu 10-15 dəqiqə ərzində bir maşın üçün nəzərdə tutulan vaxtdır. Həmin vaxt ərzində avtomobilə quraşdırılır və avtomobilin vizual görüşünə heç bir təsir göstərmir. Yəni o harada yerləşir maşın, harasına, maşında, nömrə, arxasına? Bu detalları nə istəyirsən? Mənim maraqlıdır, görüm də. Görəm, birdən maşımı aparırlar, düzüb qoşarlar.
Çınarı, haradadır maşınını görənlər? Belə deyil, bu qoşulanda sənədləşdirilir. Bu avtomobil kimin adınadır? Həmin şəxsin icazəsi ilə ancaq yəni belə kənar adam müqavilə bunu edə bilməz. Xeyr, xeyr. Ancaq avtomobilin icazəsi. Müqavilə imzalanır. Yəni qeyri-qanuni şəkildə mümkün deyil. Aydındır. Ümumiyyətlə, təbii ki, Sevson şirkətinin texniki xidmətlər üzrə mütəxəssisi olaraq bir çox suallarımız olacaq. Özəlliklərindən də danışacağıq şirkətin. Amma bizim bir dostumuz var. İstəyən bir dostumuzdan danışaq. 1920 yük daşıma xidməti. Nəyə görə 1920 yük daşıma xidmətini seçə bilərik? Nəyə görə biz bunu tamaşaçılarımıza tövsiyə edirik? Ona görə ki, istər məsələn, getmişik biz mebil almışıq. Bağ mebili almışıq, aksesuarlar almışıq, fərq yoxdur. Öz evimizə aparırıq, bağ evimizə aparırıq, bir yerdən digər yeri daşıyırıq. Rahat şəkildə bizə güvənli xidmət lazımdır, yük daşıma xidmət lazımdır. Və 1920 yük daşıma xidmətində əsas özəlliklərindən biri burasındadır ki, GPS sistemi ilə təchiz olunur. Yəni, avtomobil haradadırsa, orada da eyni sizdəki kimi izləmək olur ki, hara gedir, navigasiya sistemi qoşulur. Bax, bu da ən müştərini rahat edən amillərdən biridir. 1920 yük daşıma xidmətinə dərin təşəkkürümüzü bildiririk, bizim dəyərli dostlarımızdan biridir. Tezən oyan. Sərfəli, etibarlı, ən əsası sığortalı şəkildə yüklərinizin daşınmasını istəyirsinizsə, seçiminiz 1920 yük daşıma xidməti olsun. Avtomobillərimizdə quraşdırılan müasir navigator sistemi vasitəsilə siz yükünüzün daşınmasına nəzarət edə bilərsiniz. Rahatlığınız üçün yük daşıma işlərini 1920 yük daşıma xidmətinə etibar edin. 1920 həmçinin ev və ofislərin təmizlənməsi, usta xidmətləri ilə sizin rahatlığınızı təmin edir. Mebellərinizin quraşdırılmasında, santexnik, elektrik işlərində və digər sahələrdə 1920 sizə peşəkar xidmət göstərir. 1920 yükünüzü asan və güvənli xidmətə daşıyın. Tezən oyan, tezən oyan. Tezdən oynanlar, sabahınız bir daha xeyirli olsun və mən qonağımızı bir daha diqqətinizə çatdırmaq istəyirəm. Qonağımız Sevson şirkətinin texniki xidmətləri üzrə mütəxəssisi Rəşad İbrahimlidir. Bir daha xoş gəlmişsiniz, Rəşad bəy. Şirkətin xidmətlərindən, fəaliyyətindən danışırıq. Bu öz yerində amma xüsusi özəlliklər də var. Təbii ki, bu özəllikləri qeyd edəyəm mümkünsə. Bu qurğunun ümumiyyətlə bizim sistemin özəllikləri də var, qeyd etdiyimiz kimi. Məsəl üçün, avtomobilin mühərrikinin söndürülməsi və telefon vasitəsilə olur bu, həm də kompüter vasitəsilə və mühərrikin yandırılması. Bu necə olur? Bu, oğurluq halının qarşısına alınması üçün əsasən nəzərdə tutulur. Siz əgər avtomobiliniz bizə özünüz idarə etmirsə və hər hansı bir şəxs idarə edirsə, siz telefonunuzla avtomobili söndürə bilərsiniz və mühərrik bloklanır. Heç kəs usta əgər əli dəyməsə, avtomobili işə sala bilmir. Yalnız işə salmaq üçün yenidən GPS qurğusuna komanda göndərilir, mühərrikin işə salınması bu vasitəsilə yenidən maşın öz fəaliyyətinə davam edir. Bir sözlə, avtomobil işə düşdüyü də və ya söndürüldüyü də birbaşa olaraq avtomobil sahibinə artıq məlumat göndərilir. Bəli. Bu gözəl xüsusiyyətdir, gözəl funksiyadır həqiqətən də. Bəli, bundan başqa avtomobil, bəzi şirkətlərin bir və daha artıq sürücüsü var, eyni maşını sürən. Bəli. Bunun üçün də bizdə iButton qurğuları mövcuddur. Bu qurğu vasitəsilə açar təqdim olunur, quraşdırılandan sonra avtomobilə. Bu açar vasitəsilə hər bir açarın öz sürücüsünə, sürən şəxsə ad soyad qeyd olunur. Əgər avtomobilə hansı sürücü oturdursa, nə qədər avtomobili sürdürsə, həmin açarı daxil etməklə mühərrik işə düşür. Əgər həmin sürücü sistemə qeyd olunur və bu haqda şirkət və onun rəhbərinə məlumat verilir. Ümumiyyətcə, mənim marağıdır ki, bax, bu ideya haradan gəldi? Mən hələ ki, belə, yəni, eşitmişdim GPS, amma bu özəlliklərini bilmirdim ki, bax, ən azından biz avtomobili verəndə, xüsusən də yəni, maşını yumağa verəndə, moykaya və orada
çox narahat oluram mən hər zaman. Deyirəm birdən də indi orada yuyanlar arxaya sürürlər, qabağaya gedim, deyir, quru qurum, gəlim, fırlanım. Və yəni belə şeylərlə rastlaşmaq üçün, yəni bu ideya hardan gəldi bu GPS-i yaratmaq, Azərbaycana gətirmək? Bu ideya şirkətin rəhbəri tərəfindən irəli sürülüb. Səddam müəllim, onun təşəkkürümüzü bildiririk buradan Səddam müəllimə. Bu ideya, bu maşın xaricdə və Azərbaycanda da bir sıra yerlərdə maşın oğurluğun halını və siz qeyd etdiyiniz kimi moykalarda bəzi sürən ya dostu ya rentə icarəyə verilən maşınlar və şirkətin maşınları, bu kimi maşınların oğurluğunun icazəsiz sürülməsinin qarşısını almaq üçün bu bir ideya fikirləşilmiş və Azərbaycana gətirilmişdir. Rəşad bəy ətraflı şəkildə bizi məlumatlandırır, o cümlədən tamaşaçılarımız da məlumatlandırır, amma mən başqa bir məlumatı da hər kəsin diqqətinə çatdırmaq istəyirəm. Ortoped, vertebroloq, doktor Yusif Zeynalov. Təbii ki, çox peşəkar bir mütəxəssisdir, dəyərli tamaşaçılarımız. Siz də əgər skaliozdan əziyyət çəkirsinizsə, rahat şəkildə doktor Yusif Zeynalova müraciət edə bilərsiniz. Çünki insan həm işinin peşəkarıdır, çınarı və ən əsası da bəzən olur ki, insanlar işinin peşəkarı olur, amma o istiliyi ötürə bilmir insana, pasiyenti onu ötürə bilmir. Və doktor Yusif Zeynalov bunların hamısı var. Qonağım da o vaxtı ikən çox xətrini, çox istədiyim gözəl bir insandır. Buradan da salamlarımı göndərəm. Doktor Yusif Zeynalova dərin təşəkkürümüzü bildirir. Bizim proqramımızın dəyərli dostlarından biridir. Oturaq həyat tərzi, fiziki yük, xəstəliklər, hətta körpəlikdən düzgün olmayan oturuş və yeriş tərzi onurğa sütununun əyilməsinə, yəni skalyoz xəstəliyinin yaranmasına səbəb olur. İşinin peşəkarı olan doktor Yusif Zeynalov Azərbaycan Respublikasının Dövlət Təhlükəsizliyi Xidməti hərbi tip klinikasında sizi skalyozdan xilas edir. Müalicəsi iki istiqamətdə aparılır, konservativ müalicə və cərrahi müalicə. Konservativ müalicə, fizioterapevtik müalicə, korset müalicəsi, müxtəlif müalicə və bədən tərbiyələri və s. aid edilir. Cərrahi müalicə isə onurğada cərrahi olaraq onurğa sütununun korreksiyasından ibarət. Hal-hazırda klinikada doktor Yusif Zeynalov müasir implant və naviqasiya sistemlərinin tətbiqi ilə ən ağır onurğa sütunu əməliyyatlarını uğurla həyata keçirir. Cərrahi əməliyyatlar sonrası onurğa tək kosmetik görünüşə deyil, eyni zamanda funksional bərpa olunur. Əməliyyatlar sonrası hərəkət məhdudiyyəti olmur. İstənilən idman növü ilə məşğul ola bilərsiniz. Growing rod sisteminin, yəni böyüməyə imkan verən rodların tətbiqi əməliyyatdan sonra uşaqların böyüməsində heç bir problem törətmir. Tezən oyan. Mənə
Təşəkkür edirəm. Şöyle Səfər Əliyevaya minnətdarım belə gözəl ifaya görə. Çox sağ ol və Çınarı yenə əl işlərindədir. Bəli, bu gözəl ifadan sonra düşündüm ki, gəlin bu əl işlərini nümayiş etdirim. Çünki burada bayaqdan baxıram, bu sırğalar çox xoşuma gəlir. Şöyle Səfər Əliyevaya minnətdarım belə gözəl ifaya görə. Çox sağ ol və Çınarı yenə əl işlərindədir. Bəli, bu gözəl ifadan sonra düşündüm ki, gəlin bu əl işlərini nümayiş etdirim. Çünki burada bayaqdan baxıram, bu sırğalar çox xoşuma gəldi. Günə xanım, necə bu sırğaların hazırlanması çox çətindir? Bəli, Çınar xanım, xanım deyək sizə. Bunları Swarovski aksesuarlı olan aksesuarlardan yığırıq. Muncuqları da Swarovski xrustallar. Hə, ona görə çox belə parıldayır. Hə, onların parıltısının başqa bir özəlliyi var, gözəlliyi var. Qulaqda ziyafət geyimlərindən çox gözəl görsənir. Deyirəm, əvvəl günə gedəndə bir yerə, toylara hər zaman quzul, bahalı-bahalı daşqaşlar taxırdıq, amma indi xanımlarımız elə gözəl bax belə əl işlərini hazırır ki, hər geyimimizə uyğun biz əldə edə bilirik. Nigar xanım neyinir orada? Çatan üzərində. Я делаю вышивку, так как мы будем делать колье и браслет. Одна вышивка у нас уже готова, а одну буду сейчас делать, так как это отнимает очень много времени. Zamanımız az olduğundan Nigar xan birini evdə hazırlayıb, biz də burada zaman azı da yapışdırmağa onun müddət aparır. Qolbağın üçün olan klonu hazırlayıb, indi mən onu düzəldirəm. Amma Nigar xanım bu dəqiqə kolye üçün roza bir dənə hazırlayır. Roza deyil, qızıl gül də bizim. Qızıl gül, aha, çox gözəl. Onu eləyəcək, verilişin axırı inşallah tam hazır olacaq. Hazır olacaq, bəli. Görürsünüz də, bu hədiyəni qazanmaq istəyirsə bir kolye, bir qolbaq, yəni bir tamaşaçılardan birində hədiyə olunacaq. Onda tezdən oyan səhifəsində daxil olun və dostlarınızı əd edin, ən aktiv iştirakçıya Günel və Nigar xanımdan hədiyə edəcəyi. Mən görəm artıq, özəl rəngi də qırmızıdır, ən çox sevdiyimiz bir rəngdədir. Ona görə Günel xanım, sizi çox yormayım. Siz işləyin, arada gəlib sizə deyəcəm ki, görün vəziyyət necədir. Biz sizə söhbətimizi Rəşad bəy ilə davam edək. Bir daha tamaşaçılarımızın yeni qoşunlarını diqqətən çatdırmaq istəyirəm ki, qonağımız Seyfson şirkətinin texniki xidmətlər üzrə mütəxəssisi Rəşad İbrahimlidir. Təbii ki, xidmət haqqında geniş dolğun şəkildə danışırıq ki, hər kəs məlumatlı olsun. Digər bir məsələ var. GPS qurğusunun quraşdırılması haqqında məlumat verdi. Göstərdiyiniz xidmətlərə zəmanət verilir mi bu şəkildə? Bəli, göstərdiyimiz xidmətlərdə zəmanət veririk. Ümumiyyətlə, qurğuda və hər hansı bir sistemdə nasazlıq olsa, biz onu dərhal Bakı şəhər ərazisində isə 1 saat ərzində, bölgələr isə müəyyən bir gün ərzində, ya 3 gün ərzində öz mütəxəssisimizi göndəririk. Problemi aradan qaldırır. Əgər hər hansı bir problem olarsa, təbii ki, çox rahat şəkildə aradan qaldırmaq mümkündür. Bakıda deməli 3 gün ərzində. Bəli, Bakıda 1 gün ərzində. 1 gün ərzində, bölgələrdə sonra 3 gün ərzində. Aydın, nə gözəl, bu da əsas özəlliklərdən biridir. Quraşdırmadan danışaq. Quraşdırmanın işi bitdikdən sonra xidməti necə istifadəyə verir? Yəni, bu çətindir. Yoxsa o xüsusi proqramı siz özünüz yükləyirsiniz ki, yəni ən azından müştəri üçün hasan da olsun? Bəli, bizim mütəxəssis qurğunu quraşdırdıqdan sonra bu proqram bütün smartfon telefonlarına quraşdırılır. Play Market və App Store vasitəsilə də var. Quraşdırıldıqdan sonra biz sizə təqdim etdiyimiz istifadəçi adı və şifrəyə əsasən daxil olub maşını həm kompüter vasitəsilə, həm də mobil telefon vasitəsilə izləyə bilərsiniz. Yəni, işdə fərq yoxdur, hansı bir yerdə. Bəli. Baxa, bəs bir dənə də sualım var, özəl bir sualdır. Mən xaricdə olsam, maşınımı baxa bilərəm ki, mən Bakıda, mən eləyəm deyə gedirəm, bir də görəm ki, anam gəl oradan bura sürür, buradan bura sürür. Mümkündür o xaricdə mən izləyim maşınımı. Dünyanın bütün ölkəsində olsanız da, maşın Azərbaycan daxilində hərəkət edirsə, siz onu bildirişlər vasitəsi də xəbərdarlıq gəlir. Maşın işə düşdükdə, söndürüldükdə və sürət həddi keçdikdə də, yəni bu bildirişlər gəlir. App Store-da və Play Market-də tədbiq necə adlanır, necə tamaşaçılarımız da yüklə bilər? Vialon Local. Vialon Local. Bəli. Tədbiqini yükləməklə rahat şəkildə artıq istifadə edə bilirlər. Bizim serverə daxil olurlar gps.safeson.az. Həm kompüter vasitəsilə, həm tədbiq etmənin Vialon Local-ın serverinə daxil olmaqla istifadə etmək mümkündür. Bu xidmət daha çox kimlərin işinə yarayır? Şirkət rəhbərlərinin, avtomobil icarə verən şirkətlərin, sürücüsü olan şəxslərin və məsələn, övladını baxçaya, məktəbə və s. sürücü vasitəsilə göndərirsə, yəni valideyn telefon vasitəsilə neçə kilometr sürətlə maşının sürüldüyünə baxa bilər, hansı yoldan getdiyinə,
harda dayan maşının harda parkovka etdiyinə də görə bilər. Şirkətlərin rəhbərləri də baxa bilər. Bəli, bəli, şirkətlərin rəhbərləri. Yazdılar axı. Əgər bəlkə sürətlə sürürsə bu nömrəyə yığın. Amma artıq GPS vasitəsilə heç ona ehtiyac yoxdur. İndi də yazanlar var. Yəni Seyfsonun da xəbərləri yoxdur deyəsən onların. Biz ona görə gərək məlumatlandıraq ki, ən azından belə məlumat alsınlar. Və Rəşid bəy, mən bir sizinlə maraqlıdır. Yəni indi bu avtomobillərdən danışırıq ki, bu GPS-dən. Avtomobil dövrə, yəni Sovet maşınlarına bu yəni GPS-i yükləmək mümkündür yoxsa bütün nəqliyyat vasitələrinə? Fərqi yoxdur. Bəli, fərqi yoxdur. Yaxşı. Mən düşündüm bəlkə edirəm xarici maşınları. Amma bunda fərqi yoxdur. Nə məsləhət görərdiniz ümumiyyətlə tamaşaçılarımıza? Yəni ümumiyyətlə şirkət rəhbərlərinə əgər GPS qurğusundan istifadə etmirlərsə, sürücüləri varsa, yəni bizim şirkətə müraciət etmələrini və sürücüsü olan bütün valideynlər və ailələr üçün də yəni məsləhət bilirəm ki, bizim şirkətdən əməkdaşlıq etsinlər. Təbii ki, digər suallarımız da var. Onların da hər birinin sizə ünvanlı yazıcı ki, tamaşaçılarımız da məlumatlı olsun. Amma bizim dəyərli dostlarımızdan biri var. Terras Lounge-dan danışaq. Terras Lounge-dan nə danışa bilərik? Terras Lounge restoranın özəllikləri odur ki, yemək çox dadlıdır, restoranın şəraiti və dizaynı çox gözəldir və Terras Lounge restoranında sizə indirimlər təklif edirəm. Biz xanımlar adətən məkan axtarırıq ki, gedək hamımız toplaşaq, bir qeybət edək, söhbət edək. O zaman Terras Lounge-a gedə bilərsiniz, bütün xanımlar, hər kəs toplaşıb. Çünki Terras Lounge restoranı xanımlara özəl olaraq, yalnız xanımlar gəlib orada yemək yiyib, istirahat etsələr, onda 30% indirimlər təklif edir. Və bundan da əlavə cütlüklərdə, sevgili cütlüklərdə Terras Lounge restoranına getsəz, onda 15% sizə indirimlər təklif edir. Məncə bu restoranın həm yeməklərinə görə dəyər, həm də bax bu indirimlərdən siz də yararlana bilərsiniz. Ən yeni, modern məkan olan Terras Lounge-da peşəkar şef aşbaz tərəfindən hazırlanmış zövqünüzü və ağız dadınızı oxşayacaq müxtəlif ölkələrin mətbəxindən nümunələr təqdim edilir. Əlbəttə ki, Azərbaycan milli mətbəxi də unudulmuyor. Terrasın TV və PlayStation-lı otağında siz zamanın necə keçdiyini hiss etməyəcəksiniz. Daha sakit və qapalı kabinetlərdə həm dadlı yeməkləri dadın, həmçinin bol əyləncə yaşayın. Terras Lounge müştəri məmnuniyyətini daha çox doğrultmaq üçün qonaqlarını hər zaman sevindirməyə hazırdır. Terras Lounge-da həftə ərzində 100-cü müştəri hesaba alınmır. Terras Lounge-da xanımları bütün menüya 30% indirim gözləyir. Bəylər, əgər xanımlarınızı sevindirmək istəyirsinizsə, Terras Lounge bunu da unutmadı. Terras Lounge-a gəlin, 15% endirim qazanın. Ən səmimi mühiti siz Terras Lounge-da tapacaqsınız. Yorğun iş gününün sonu dostlarınızla birgə Terras Lounge-da fərqli təamları dadmağa, təzə dəmlənmiş ətirli çaya nə deyirsiniz? Elə isə vaxt itirməyin, Terras Lounge-a baş çəkin. Əmin olun, peşman olmazsınız. Tezən oyan, tən oyan. Sərfəli, etibarlı, ən əsası sığortalı şəkildə yüklərinizin daşınmasını istəyirsinizsə, seçiminiz 1920 yük daşıma xidməti olsun. Avtomobillərimizdə quraşdırılan müasir navigator sistemi vasitəsilə siz yükünüzün daşınmasına nəzarət edə bilərsiniz. Rahatlığınız üçün yük daşıma işlərini 1920 yük daşıma xidmətinə etibar edin. 1920 həmçinin ev və ofislərin təmizlənməsi, usta xidmətləri ilə sizin rahatlığınızı təmin edir. Mebellərinizin quraşdırılmasında, santexnik, elektrik işlərində və digər sahələrdə 1920 sizə peşəkar xidmət göstərir. 1920 yükünüzü asan və güvənli xidmətə daşıyın. Tezən oyan. Düş.
keçmişini yoxladım, amma onun xəbəri yox. Güllərini qoxladım, solanları saxladım. Keçmişini yoxladım, amma onun xəbəri yox. Get bir əksi gözüm. Aslında emektar artisti şöyle Səfər Əliyev. Teşekkür ederim böyle güzel ifaya göre minnettarım. Bu mahnı mənə biraz köhnü Bakını hatırlattı. Ne güzel. Teşekkürümü bildiririm. Çok sağ ol. Biz de devam edirik değerli tamaşaçılarımız. Bir daha dikkatinize çatdıraq ki, qonağımız Safezone şirketinin teknik xidmətləri üzrə mütəxəssisi Rəşad İbrahimdir. Təbii ki, Rəşad Bey suallarımız olacaq, amma bizim değerli dostumuz var. Dostumuzdan danışaq. Ulduz 0404. Təbii ki, Bakıda xidmət göstərir və Ulduz 6555 Sumqayıtda xidmət göstərir. Taksi xidmətləri çox ola bilər Çınar, amma məsələ burasındadır ki, Amiga taksinin özəllikləri çoxdur. Birincisi, ən xoşuma gələn özəllik. Bəzən orada balans qurarım, zəng vurmaqsan, qalırsan belə. Telefonunuzu götürdünüz əlinizə, zəng vurmaq istəyirsiniz. Yıldız Ulduz 0404. Sizə artıq birbaşa xətt bağlanır, yəni ki, daha doğrusu söndürülür, birbaşa olaraq sizə geri dönüş edirlər. Zəng vururlar, hara getmək istəyirsinizsə, qeyd olunur, ünvan, məbləğ, hər bir şey, özü də 1 manatdan başlayır qiymətlər, çox münasibdir. Məsələ burasındadır ki, Sumqayıtda isə 50 qəpikdən başlayır, Ulduz 65-55. Zəng vururlar, hara getmək istəyirsinizsə, artıq işarələnir, qeyd olunur və sən istədiyin yerə, istədiyin məkana gedirsən. Necə gedirsən? Birincisi, ən ekonom qiymətlərdən gedirsən, ən münasib və ən sərfəli qiymətlərdən gedirsən. İkincisi, çox rahat və çox təmiz avtomobillərlə gedirsən və ən əsası, üçüncüsü, sürücülərin xidmətlərinin yüksək səviyyədə olmasıdır. Bəli, təşəkkürümüzü bildiririk Amiga taksi şirkətinə. Doğrudan da dünən biz Azərlə birlikdə Sumqayıtdaydıq və orada gözəl bir çəkiliş etdik. Azər, indi sürpriz olacaq. Mən oturmuşam, özüm sürürəm. Azər də mənim müştəridir. Çox maraq oldu. İnanıram ki, indi bu günləri görüb bəyənəcəksiniz. Amma hədiyə var. Bilirəm, hədiyə sevənlər çoxdur. Bizim əziz tamaşaçılarımız. Sentyabrın 5-dən 28-dək Amiga taksidən istifadə etmiş müştəriləri hədiyə qazanmaq imkanı var. Necə imkan qazana bilərsiniz hədiyəni? Belə ki, 28 sentyabrda bax elə bizim canlı yayımda tezdən oyan izləyəcəksiniz və görəcəksiniz ki 5 yəni random proqramın vasitəsilə, yəni bu proqram vasitəsilə təsadüfən seçilmiş müştərilərdən 5 nəfəri 10 manat, 10 nəfəri 5 manat, 1 nəfər isə ən son model mobil telefon əldə edə biləcək. Məncə siz artıq bu gündən taksi sifariş etmək istəyirsinizsə, yəni Bakımıza Ulduz 0404-ə zəng edə bilərsiniz. Təşəkkür edirik. Amega taksi sifarişi xidməti. Operator Günay, salam. Salam, xan. Salam, buyurun. İzmir küçəsi 24-də Nasir Məhərəmov 62. Bir dəqiqə zəhmət olmasa. Gediş haqqınız 2 manat 10 qəpik təşkil edir. Qəbul edək sifarişinizi. Qəbul edək, xanım. Sifarişiniz yaxın vaxta qəbul olunur. Zəngin üçün təşəkkür edirik. Bizim seçdiyiniz üçün çox sağ olun. Şok qiymətə Bakıda istədiyin ünvana 1 manatdan, Sumqayıtda isə 50 qəpikdən get.
Sabahınız xeyir olsun. Salam. Xanım sürücünün olacağını hiç düşünmürdüm. Omega taksidə siz hər zaman xoş sürprizlərlə qarşılaşa bilərsiniz. Bizim sürücülər təcrübəli, dəqiq və daha operativdir. Buyurun, çatdıq. Çox sağ olun, xanım. Bu arada, həm qiymətləriniz münasibdir, həm də vaxtında çatdıq. Hörmətli müştəri, siz Omega taksi şirkətini seçdiyinizə görə sizə 10 manatlıq gediş haqqı hədiyə edirik. Və bundan da əlavə, siz ən son model telefon da qazana bilərsiniz. Ulduz 0404-ə zəng et, istədiyin ünvana rahat, komfortlu, təhlükəsiz get. Tezən oyan. Bəli, taksi sifariş eləmək istəyirsinizsə, Omega taksiyə sifariş eləyə bilərsiniz çox rahat şəkildə. Bakıda Ulduz 0404, Sumqayıtda isə Ulduz 5555. Və amma bir dənə diqqətinizə çatdıraq da, yəni indən xəbərdar olsun tamaşaçılarımız ki, Çinarə, yəni həmin şirkətdə çalışmır, Çinarə məndən burada həmkardır. Yəni Çinarənin sifariş verə bilməyəcəksiniz taksi sürücüsü olaraq. Mən bir də görürəm ki, mənə elə gəlir ki, bu izləyəndən sonra dostlarım artıq yığacaq ki, Çinarə gəlirsən, gəl dalımızda Omega taksini. Yox, mən fəaliyyət göstərmirəm, narahat olmayın, amma belə reklamlara çəkilir. Nə görürsən, sər zəng vurmuşam, deyirəm ki, Çinarə, sər saat 7-də binə safxozda qapının ağzında ol. Bəli, təşəkkür edirik və söhbətimiz Rəşad bəylə davam edir. Bu GPS şirkətin, yəni GPS-dən danışırıq. Belə maraqlıdır, ən çox xanımlar yoxsa bəylər sizə müraciət edir? Müraciət edənlərdən xanımlar da olur, amma azlıq təşkil etsə də, yəni var xanımlarda. Çox vaxt onlar öz övladlarının yəni sürücüsünə yerləşdirirlər bu avtomobilinə, bəli. Bu qurğu vasitəsilə həm də onu qeyd etmək olar ki, geozonalar var burada. Məsəl üçün, avtomobil qarajdadır. Bura geozona yaradılır. Avtomobil qarajdan çıxdıqda və qaraja daxil olduqda həmin müştəriyə telefon və kompüter vasitəsilə bildirişlər gəlir. Və yol da qurula bilər, yaradıla bilər. Məsəl üçün, gedir məktəbə və yaxud iş yerinə həmin yol qeyd olunur. Və həmin yoldan avtomobil çıxdıqda və həmin yola daxil olduqda da, yəni, valideyim bundan xəbərdar ola bilər. Əslində, Çinarə əbəs yerə belə sualları vermir. Yəni, mən hiç sevirəm, nəsə burada bir şey var, Çinarə. Özdə maraqlıdır. Deyərəm sonra sənə nə məsələdir. Yaxşı, amma bir məsələ də var da. Siz bu sistemi quraşdırdınız. Bəli. Kənardan nəsə vizual olaraq görünürmü ümumiyyətdə? Avtomobilin heç bir nə texniki göstəricisinə, nə də ki, vizual görüşündə heç bir təsir göstərmir. Yəni, avtomobili sürən şəxs, yəni avtomobildə qurğu olduğunu heç bir zaman bilə bilməz. Yaxşı, bəs maşını biz yuduzduranda qorxuram ki, indi baxma, boyda pul verib düzəldirirsə bunu, birdən nəsə bir zədəliyə bilərlər, yaxud da ya elə bir yerə qoyulur ki? Xeyr, elə bir yerə qoyulur ki, yəni avtomobil yalnız söküldükdə bu qurğunu görə bilərlər və qurğuya toxunduqda zədə verdiyi də bu sistemə bildiriş gəlir. Əmin müştəriyə də yəni, bilə bilir ki, qurğuya toxunulub və yaxud toxunulub. Məncə, yəni mən məsləhət görürəm, ən azından mən Rəşad bəylə danışdım ki, mütləq öz avtomobilimi gətirib sizə təhvil verəcəm ki, bax, bu GPS-i quraşdıq. Çünki biz xanımlar və yaxud bəylər fərq etməz, bu GPS çox gözəl bir şeydir. Ən azından biz hara gedirik, biz görəcəyim rahatlıqla uşaqlarınızı həvalə edir sürücülərə, amma bilmək olmur da, sürətli sürən olur. Nəsə bir problem olur. Yəni, ən azından beləcə hansı məkanda neçədə çatır, tıxacdadır, yoxsa haradadır. Bu çox gözəldir. Məncə, bu GPS şirkətini mən hər kəsə məsləhət görürəm, bir maşın sürən insan kimi deyirəm. Bir daha tamaşaçıların diqqətini çatdıraq ki, yəni birbaşa olaraq sevgisə olan müraciət eləməklə çox rahat şəkildə avtomobillərə hara gedir, haradan gəlir, haradadır, sürət həddini aşıb, aşmayıb, başqası tərəfindən idarə olunursa, artıq hər bir şeydən xəbərdar olurlar birbaşa olaraq. Son olaraq tamaşaçılarımız üçün tövsiyənizi deyin istəyir ki, ətraflı şəkildə məlumatı da verək ki, nəyə görə Safezone-u seçə bilərlər? Təbii ki, biz ümumi şəkildə danışdıq, amma bu an olaraq kimsə ola bilər televiziyada ekranlarının qarşısına keçib, onları da məlumatlandıraq. Safezone-u nəyə görə seçməlidirlər? Əgər hər hansı şirkətin sürücüsü və yaxud valideynin, ailənin sürücüsü varsa və sürücüdən narahatsa
uşağından narahatdırsa, necə gedib gəldiyini bilmək istəyirsə. Hətta bəzi xanımlar bəylərindən narahatdır. Hə, əla deyir. Məncə, hər kəsə məsləhət görürəm. Yəni, dəyərli xanımlarımız istəsiniz. İstifadə edin, hə, ən azından. Sən niyyətin nədir, mən bilmədim. Aha. Bəli, onu da qeyd eləyə bilərəm ki, məsələn, yük daşıyan şirkətlər də istifadə edir. Yükün necə çatdırılması və təlim olunması və təhsil hər bir şey. Bəli, hər bir şey yəni daxildir bu sistemə. Nə gözəl. Və bu arada reklam çarxımız var. Bəli, Sevzona aid reklam çarxı var. Gəlin bir daha baxaq. Tezən oyan. Maşını yutmağa gətmişsiniz. Aha. Hə, verin açarı gel. Nə qədər vaxta gəlim? 3 saat. 3 saat çox deyil. Ha, maşın çox da xanım. Hətta düşdün. Aha, xanım, buyurun, maşınız hazırdır. Maşınımı. Bütün şəhəri gəzmisən. Gömə bilmirəm. Pardon bildiniz, kimdədir? Məndə Sevson GPS var maşında. Hara gedirsən xəritədə hamısını göstərir. Bəli, tezdən oyananlar bu rolika baxandan sonra düşünürəm ki, yəqin ki, daha avtomobil oğurruq və yaxud haradasa maşını gizlətdirlərsə, var da belə söhbətlər çox olur, yəni hadisələr çox baş verir. Amma bu GPS vasitəsilə siz artıq rahatlıqla həm avtomobilinizə baxa biləcəksiniz, həm də zəmanətli deyil. Bəli, həm də ki, məsələn üçün, avtoyuman məntəqələrində görürsən ki, avtomobili gətirirsən ki, təhvi versən aşağı ki, qardaş, avtomobil qəşəyə sərgəyə səhman şəkildə, şərsiz çölü, hər tərəfi yulsun, hər şey hazır olsun. Son olaraq nə olur? Sonra oradan buradan işləsən ki, qardaş, sənin avtomobil mən filan yerdə gördüm, məsələn, 180-lə sürətlə uçurdu, gedir də belə bir şeylər olur, çox təəssüf ki. Əslində, yəni bu lazımlı bir şeydir. Həqiqətən də Rəşad bəy, biz sizə təşəkkürümüzü bildiririk və mən bir daha tamaşaçıların diqqətini çatdırmaq istəyirəm ki, bu gün bizim qonağımız Sevson şirkətinin texniki xidmətlər üzrə mütəxəssisi Rəşad İbrahimli idi. Minnətdarlığımızı bildiririk sizə. Çox sağ olun. Və eyni zamanda təbii ki, bu şirkətin təsisçisi Səhtan bəyə də uğurlar arzulayırıq. Minnətdarıq. Çox sağ olun, yaxşı gəlmisiniz. İnşallah növbət həftələrdə yenidən ətraflı şəkildə gələr. Sizi yenə bir daha tamaşaçılarımızda məlumatlandırmış olaraq. Və danışırıq milli artdan. Bəli, milli artdan nə danışacağıq? Milli art çox gözəldir. Yəni, özəl günlərinizdə xına olsun, toy olsun və yaxud hansısa bir fərqli bir gündür. Siz istəyirsiniz ki, bir fərqli bir dekor əldə etmək, o zaman milli arta müraciət edə bilərsiniz. Milli artda həm dekorlar var, həm uşaqlarınızın özəl günləri, ev dekorları, bundan başqa, məsəl üçün, əgər hansı bir xəstəxanadasınızsa, fərqli bir dekor istəyirsinizsə, onda milli arta müraciət edə bilərsiniz. Milli artda həm seçimlər çoxdur, həm rəngli, həm də özəldir. Eyni zamanda restoran dekorları var, ev dekorları var. Yəni, bunların hamısını ümumi şəkildə təbii ki, milli arta yönəldə bilərlər. Məsələn üçün, mən özüm şəxsən deyə bilərəm ki, evimi istəyəm ki, milli art dekor etsin. Məsələn, burasını belə düzətsin, orasını belə düzətsin. Bunların hər birini rahat şəkildə biz milli arta həval edə bilərik. Çünki biz evə təmir dekoru eləyəndə, təmir edəndə deyirik ki, bir evimizi dekorçu gəlsin, bunu belə etsin, bizə məsləhət versin. Amma milli artda, bax, bu köməkliklər sizə göstəriləcək. Həyatınızda misilsiz rahatlıq və konfort istəyirsiniz? Bənzərsiz gözəliyi bəxş edəcək interiyer və eksteriyer arzusundasınız? O zaman Milli Art Design Studiyasına üst tutun. Milli Art Design Studiyasının peşəkar kolleksivi sizə arzularınızdakı mənzili, ofis və yaşı obyektlərini dizayn etməyə yardımcı olacaq. Həm interiyer, həm də eksteriyer baxımından insanlar doğma ab-havada yaşayaraq özlərini rahat və konfortlu hiss edəcəklər. Milli Art müasir milli dəyərlərinizi üstün tutaraq bu sahədə etibar edəcəyiniz dizayn layihələrini təqdim edir. Təkrar olunmaz interiyerin tərtibatında Milli Art dizayn layihəsi və müxtəlif nəzarəti yetərlidir ki, alınan nəticə gözlənilənlə daha artıq olur. Bugün Milli Art, milliliyi qoruyaraq müasirliyi addımlayır. Tezən oyan. Oh,
Şöyle Sefer Aliyeva, minnettarlık ve de Gözler İfan'a göre. Şöyle de bir sen daha çok ben neyi sevirim. Yalnız bir janrda, bir üslubda ifa eləmir. Yani müxtəlif janrlarda da rahat şekilde ifa eləyebilir. Onun esas özelliği, özel xüsusiyyətlerden biri de. Ve tabii ki böyük bir məktəb keçib. En esası da budur ki, o böyük bir məktəbin de kifayet kadar böyük səsi var. Teşekkürümüzü bildiririk, minnettarlık. Çok sağ olun. Və qonağımız var. Bəli. Bizim dəyərli dostumuz. Artıq dostumuza çevirib, amma gəlib ayaqqabıları gəlməyib. Bayaqdan nə gözüm qalıb qaldı ki, bəlkə ayaqqabılar sonra gələr. Gəlin qonağımızı təqdim edək. Təmiz dəridən keyfiyyətli və eksklüziv ayaqqabı brendi Danilov brendinin təsisçisi və rəhbəri İlyas Danilovdur qonağımız. İlyas bəy, xoş gəlmisiniz. Çox sağ olun. Yenidən sizi görmək çox xoş oldu bizə. Sağ olun, sizə sabahınız xeyir olsun. Əhval-ruhiyyə superdir, çünki çox pozitiv insanlarsınız. Təşəkkürlər. Studiyada mən artıq doğmalaşıb. İnşallah hər həftə sizi gözləyirik studiyada. Niyə durmasın? Bugün ayqqabsız gəlmişik. Niyə ayqqabsız gəlmişsiniz? Biz ayqqablarımıza fikir verirəm. Sözə deyə düşmən ayağa baxar, amma bizdə dostlar da ayağa baxar. Bizdə o artıq normaldır. Normal. Yaxşı, gəlin belə edək. Danilov brendi qədər təbii ki, İlyas Danilovun da həyat hekayəsi maraqlıdır hər kəs üçün. Necə oldu ki, birdən-birə sıfırdan başladınız və bura qədər gəldiniz, çatdınız? Belə deyək, ayıqqabı sırf haçansa satıcı kimi gəlmişik. Aha. Hansı bir, belə deyək, tükana. Oradan maraq yaranıb, fəaliyyət başlanıb, illər sonra ayrılmışam. İşdən ümumiyyətlə, tamamilə və amma fikir beyində var idi ki, haçansa belə bir şey eləmək olar. Yəni, arzu olaraq var idi. Vaxt gəldi, zaman çatdı, o gücü toparladım və dedim, başlamaq lazımdır artıq və başladıq. Və başladıq. Ən azısı həvəs var, istək olub. Yəni, kiçik yaşlarından bu ayıqqablara qarşı marağınız olub. Ona görə də bu brendi yaratmışsınız.
Amma mən istəyirəm, gəl bir Danilov brendinə hazırlanmış bir çarxa baxaq və sonra söhbətlərimiz davam edəcək. Tezən oyan. Həyat tərzi, fiziki yük, xəstəliklər, hətta körpəlikdən düzgün olmayan oturuş və yeriş tərzi onurğa sütununun əyilməsinə, yəni skalyoz xəstəliyinin yaranmasına səbəb olur. İşinin peşəkarı olan doktor Yusif Zeynalov Azərbaycan Respublikasının Dövlət Təhlükəsizliyi Xidməti hərbi tibb klinikasında sizi skalyozdan xilas edir. Müalicəsi iki istiqamətdə aparılır, konservativ müalicə və cərrahi müalicə. Konservativ müalicə, fizioterapevtik müalicə, korset müalicəsi, müxtəlif müalicə və bədən tərbiyələri və s. aid edilir. Cərrahi müalicə isə onurğada cərrahi olaraq onurğa sütununun korreksiyasından ibarətdir. Hal-hazırda klinikada doktor Yusif Zeynalov müasir implant və navigasiya sistemlərinin tətbiqi ilə ən ağır onurğa sütunu əməliyyatlarını uğurla həyata keçirir. Cərrahi əməliyyatlar sonrası onurğa tək kosmetik görünüşə deyil, eyni zamanda funksional bərpa olunur. Əməliyyatlar sonrası hərəkət məhdudiyyəti olmur. İstənilən idman növü ilə məşğul ola bilərsiniz. Growing rod sisteminin, yəni böyüməyə imkan verən rodların tətbiqi əməliyyatdan sonra uşaqların böyüməsində heç bir problem törətmir. Tezən oyan. Bir daha sabahınız xeyir olsun tezdən oyanlar. Artıq mənim mətbəxtə görürsünüz, düşünürsünüz ki, bəlkə Çınarı indi burada yemək hazırlayır. Yox, çünki mən bilsəydim, mən Azər mənim həmkarımı ac qoymazdım səhər-səhər. O artıq alışıb ki, səhərlər yemək. Dedim, gəlim çay süzüm, bu günləri sağ olsun da Cool Fish restoranın aşbazı. Sən demə, zəng vururuq, deyirik ki, ayola bu haradadır. Sumqayıtda yaşayır, Sumqayıtdan gəlib restoran Cool Fish-in qarşısına. Gəlib görüb ki, restoran bağlıdır və sağ olsun bütün heyət hələ ki işə gəlməyiblər, tez açmayıblar restoranı. Ona görə bizim aşbazımız qalıb qapıda. Mən gələn dəfə xahiş edirəm ki, belə səhvlər buraxmayaq. Çünki biz Cool Fish restoranının yeməklərini çox bəyənirik. Amma belə olanda, iş məsuliyyətsizliyi olanda o zaman biz də burada ac qalırıq. Həm də qonaqlarımız artıq alışıblar. Gələn kimi deyirlər yemək hanı. Amma sabah hər ehtimala qarşı gələk mən bir çantamda yumurta ilə pomidor götürüm ki, ən azından pomidor yumurta hazırlaya bilək. Eybi yox, Cool Fish restoranı. Nə deyirəm ki? Pomidor yumurta ilə yanında başqa bir şeylərdir, mən gələndə gətirirəm. Problem yoxdur yəni. Biz də söhbətimizi davam edirik və bir daha tamaşaçılarımızın, izləyicilərimizin diqqətinə çatdırırıq ki, qonağımız təmiz dəridən keyfiyyətli və eksklüziv ayaqqabı brendi Danilov brendinin təsisçisi və rəhbəri İlyas Danilovdur. Bir dəfə də artıq qonağımız olub, artıq evimizin sakinidir, qonaq deməsindən mən. Neçə yaşından etibarən belə dəriyə, ayaqqabıya maraq yarandı? Ümumiyyətlə, yəni bu işə belə deyək də, haradasa 15 yaşından qoşulduq. 15 yaşından? Bəli. Aha. Yəni, yenə deyirəm, haradasa satıcı işləmək filan, hansısa bir yaşa qədər bu davam elədi, sonra yəni, bıraxdıq. Keçdiyi başqa bir sferaya, amma yəni fikirdə, beyində həmişə var. Satış elə sırf ayıqqabı ilə bağlı idi, yoxsa necə? Ayıqqabı, bəli, ayıqqabı ilə bağlı idi. Yəni, brend idi, yoxsa sadə sıradan? Yox, yox, sadə bir şey, sadə. Belə deyə də, bazar sistemi. Hə, başa düşdüm. Hə. Və o bazar sistemindən çıxıb bura qədər yüksəlmək əslində hər oğlun işi deyil. Çox sağ olun. Düzdür, belə böyük də yüksəlməmişik hələ ki, çalışırıq ki, neysə edək. Yəni, belə deyə də, hər zaman mənim fikrimdə belə bir tendensiya var idi ki, nə səbəbdən yəni, Azərbaycan brendi ümumiyyətlə yoxdur.
ayaqqabı Azərbaycan brendi ümumiyyətlə yox. Həm hər zaman onu fikirləşirdim və deyən kimi İtaliya ağla gəlir ayaqqabı. İtaliya gəlir, bəli, ən belə bir deyə də biz halda Türkiyə gəlir, Çin gəlir. Amma Azərbaycan brendi niyə yoxdur? Və onu fikirləşdi və düşündü ki, o brendi artıq yaratmaq vaxtıdır. Ümumiyyətcə mən deyim ki, biz xarici ölkələrə hər zaman gedəndə orada gedirik, deyirəm, çünki Bakıda biraz bir eyni brendlərdir də, çox eyni mağazalarda, eyni seçim növlərdə ayaqqabılar. Gedirik başqa bir ölkə, elə bir ayaqqabı növləri görürük ki, onların özlərinə aid. Türkiyədə mən bir fabrikada oldum, orada ayaqqabı fabrikada, orada elə fərqli ayaqqabılar var idi. Çox belə, yəni sapaşkilərdən tutmuş, yəni çəkmələrdə, uzun boğaz çəkmələrdən tutmuş. Krasovkalara qədər, idman ayaqqablarına qədər qeyri-adi istədiyinin tərsi və çox da ucuz qiymətə idi. Düzdür, tikilişə o deyildi, amma ən azından seçim vardı. Amma Danilov brendindən danışırıqsa, keçək Danilov brendinə və Danilov brendinin özəlliyindən danışaq. Mən artıq özəlliklərini bilirəm. Bəli. Özəlliyi birinci növbədə oldu, keyfiyyətlidir. Bəli. Özəlliyimiz belə deyək də, ayaqqabı bu dəqiqə çoxdur. Ümumiyyətlə, hər bir sahədə bolluq var. Nəyə görə məhz Danilovu kimsə seçməlidir? Biz ümumiyyətlə, yəni belə də reklam xarakterli sözlər heç vaxt çalışırıq, istifadə eləmiyik. Nə səbəbdən? Yəni, Danilovun özəlliyi odur ki, biz hər bir müştəriyə özəl olaraq yanaşım edirik. Yəni, belə deyək, siz gedib kostyum tikdiriniz halda, kostyum sizin bədəninizə uyğun tikilir, ölçüyə uyğun. Ayaqqabı da eyni bizdə, yəni hər bir ayaq uyğun hazırlanır. Və rahatlıq, keyfiyyət, özəllik, yəni siz həmən o ayaqqabıdan belə deyək də maksimum 5 dənə, 6 dənə tikilir. Yəni bizdə hansı bir limit var ki, o limiti biz keçmirik ki, çoxluq olmasın. Yaxşı, yəni ki, hər yə individual olaraq yanaşılır da bu öz yerində. Bir ayaqqabıdan çeşid olaraq, çeşid deməyək, sadəcə say olaraq 5 ədəd. Bəli, 5 modeldən asılı olaraq dəyişir. Hələ model var ki, ümumiyyətlə, məsəl üçün, bir dənə tikilir özəl kiməsi, o yəni təkrarlanmır. Biz Danilov olaraq onu təkrarlanmırıq, yəni ümumiyyətlə təkrarlanmırıq. Sifarişçi özü, məsələn, gəlb deyə bilər ki, mən istəyirəm ki, belə olsun, burasında xətt olsun. Bəli, əgər öz modelini verirsə, yəni öz ideyalarından yaxınlaşırsa və deyir ki, bu ayaqqabı tikilməməlidir, biz yəni onu təkrarlanmırıq 100%. Yalnız bir dənə. Bəli. Mükəmməl deyil. Çox Çınarədən bir dənədir, amma məndən ümumiyyətlə işləyəm. Ay, sağ ol, siz deyirsən. İlyas bəy, bəs hansı tip ayaqqabları sifariş verə bilərik biz ümumiyyətcə? Biz sadəcə bilirik ki, xanımlar çox xoşdur, hündür daban ayaqqablar. Və keçən səfər gətirmişsiniz ağ rəngdə belə hündür daban. Çox da gözəl idi, bilinirdik ki, çox rahat gəzmək olar onun üstündə. Ümumiyyətlə, biz çalışırıq ki, belə deyilir, cibizimiz var ki, müştəriyə çalışaq ki, maksimal dərəcədə yox deməyək və hansısa bir modeli müştəri istədikdə onu çalışaq ki, həmən o ideyasında olan modeli ona təhvil verə bilək. Çalışırıq indi, məsəl üçün, həm idman üsublu ayaqqablarda, həm də ki, xanımlar üçün, belə deyilir, böyük dabanlı ayaqqablarda hazırlayırıq. Amma bir məsələ, həm də ki, uşaqlar üçün də. Aydındır, uşaqlar üçün də həmçinin var. O zaman ortopediyaya maksimal dərəcədə fikir veririk. Bəli, bəli, fikir veririk. Yaxşı, bir məsələ də mənim diqqətimi çəkir. Baxdı hansısa bir brand marka bir jurnaldır. Oradan hansısa bir ayaqqabı modeli çox xoşuna gəldi. Onu hazırlayırsınızmı? O əslində, biraz tam da etik olmur da eynisini hazır amma. Etikdir, biz müştəriyə izah edirik ki, biz belə deyək də, siz girib səhifədə bizim ayaqqablara baxsaz, siz ümumiyyətlə görəcəksiniz ki, yəni bu tərif deyil, bizim öz dəstisi xəttimiz var, biz biraz fərqlənirik. Hansısa bir incəliklərlə, hansısa bir balaca bir şeylərlə biz fərqlənirik. Və biz müştəriyə izah edirik ki, həmən modeli model olaraq təkrarlaya bilərik. Yəni, ümumiyyətlə, ayaqqabda bütün modellər eynidir. Yəni, belə də qeyri-adi bir şey yoxdur. Bu üç aydın məsələdir. Hər kəs öz dəstisi xətti ilə tikir. Biz həmən modeli sizə tikərik, amma öz dəstisi xəttimizlə. Öz imzamızla düşürsünüz. Mən sadəcə ayaqqabıda sevdiyim bir rəng nədir? Elektrosini rəngi. O ayaqqabı o qədər gözəl görsənir, o qədər səviyyəli bahalı görsənir ki. Düzdür, bəzən olur ki, məsələn, bir ayaqqabı alıram, onu mən, məsələn, daha çox inspektor modelini geyinirəm. Daha çox, çünki o mənə rahatdır. Bilmirəm nədə, bəlkə içərisi geniş olur deyə, ya nəyisə görəcə, xüsusi bir... Qəlbdən asılıdır. Öz qəlbi bəlkə də daha rahatdır deyə, məsələn, digər modellərə baxan, həmişə o modeli üstünlüyü verirəm. Amma sizin ayaqqabları mütləq, mən baxacaq. Gələcəyi mütləq, əlbəttə, çünki ayaqqablardan danışırıqsa, biz... Yəni, o boyda bizi ayaqqablar daşıyır. Yəni, biz bu ayaqqabları geyinirik, gözəllə daşımaq istəyirik. Yükdən danışırıqsa,
Necə ki, bax, bizim də yüklərimizi 19-20 aparır. Yükdaşıma xidmətləri çoxdur, amma 19-20-nin fərqliyi odur ki, özəlliyi odur ki, maşında navigator sistemi var. Yəni siz bağdan köçürsünüzsə evinizə və yaxud böyük bir əşyalar varsa 19-20-yə zəng edirsiniz və gəlirlər tez bir zamanda ünvanınızdan yükünüzü götürürlər və istədiyiniz məkana çatdırırlar. Və siz də evdə oturaraq rahatlıqla baxırsınız ki, sizin yükünüz hansı tərəfdən keçir və neçə dəqiqəyə həmən o mərkəzə çatacaq. Həm necə deyərlər, rahatdır, həm də ki, sərfəlidir. Məncə 19-20-yə müraciət etsəz, heç də peşman olmayacaqsınız. Sərfəli, etibarlı, ən əsası sığortalı şəkildə yüklərinizin daşınmasını istəyirsinizsə, seçiminiz 19-20 yük daşıma xidməti olsun. Avtomobillərimizdə quraşdırılan müasir navigator sistemi vasitəsilə siz yükünüzün daşınmasına nəzarət edə bilərsiniz. Rahatlığınız üçün yük daşıma işlərini 19-20 yük daşıma xidmətinə etibar edin. 19-20 həmçinin ev və ofislərin təmizlənməsi, usta xidmətləri ilə sizin rahatlığınızı təmin edir. Mebellərinizin quraşdırılmasında, santexnik, elektrik işlərində və digər sahələrdə 19-20 sizə peşəkar xidmət göstərir. 19-20 yükünüzü asan və güvənli xidmətdə daşıyın. Tezən oyan. Tezən oyananlar, sabahınız bir daha xeyirli olsun. İlyas, mən bir sual da verim, mən sual maraqlandırır. Əsasən, biz millət götürək xalqımız xarici brendlərə, markalara daha çox üstünlük verirlər. Yerli bir məhsul satışa çıxdı, xüsusən də ayaqqabı. Ayaqqabıya güvəni artırmaq lazımdır insanlarda. Hətta bir film var idi, Şəriyli çörəkdə, səhv edəmirəmsə, yox, Şəriyli çörəkdə yox, bəyin oğurlanmasında ayaqqabını belə sıxır edir ki, gör, ayaqqabının altı partlamırsə, deyir, ən yaxşı verir, bunu götürürəm. Elə bir yoxlama metodları vardır. Ümumi şəkildə biz, sualı ümumiləşdirim, brendə güvəni necə sağlaya bilərik? İndi deyərəm, deməli, belə siz o ayaqqabını əymə prosesidiriz, yəni o bizim ən yaralı yerimizdir. müştəri gələrkən də, ümumiyyətlə, yəni, çox sayda müştəri, mən fikir verirəm, ümumiyyətlə, lab Danilovaya dükkanı da gələndə ayaqqabını götürürlər, belə sıxırlar, üstünü basırlar, vırırlar. Mən izah edirəm ki, müştəri, yəni, bunu belə eləməyə ehtiyac yoxdur da. Yəni, moment var ki, ayaqqabı əzilir. Üzərinə qırış düşür. Qırış düşür, yəni orada çox momentlər var ki, yəni onu sıxmaqla onun keyfiyyəti bilinməsi bir şey deyil. Ya da götürləmək, çıxmalıyırlar altlığını falan. Yəni belə. Sualınıza gəldikdə, belə deyək də, yəni mən onu fikirləşirdim həmişə. Düşünürdüm ki, yəni moment gələcək ki, insanlar düşünəcək ki, nəyə məhz Azərbaycan brendi. Yəni, çünki yenə deyirəm, bazarımız artıq boldur. Türk, Çin, İtaliya. Bəli. Amma sonra düşündüm ki, hər bir şeyin, belə deyək də, marketing momenti var da, marketing xod deyilən bir şey var. Bəli. Və insanlara təmiz, dürüst neysə təqdim edəndə, onlar ola bilsin ki, biraz gec zamanda, ola bilsin ki, hansısa bir zaman tələb edəcə ona. Amma gələcəklər, çıxacaqlər həmən məqama ki, yəni anlayacaqlar ki, bu heç də yəni, geri qalmır nə Türkiyədən, nə də İtaliyadan. Yəni, bunlar da o güvəni sağlamaq lazımdır. Mən istəyirəm, İlyas Bey, biraz da istehsaldan danışaq. Mən bilirəm ki, sizin böyük bir komandanız var. Bu komanda şəkildə çalışırsınız. Həm dəri, həm keyfiyyət, həm də dizayn verirsiniz. Bu haqda biraz məlumat verək tamaşaçılarımıza. Komandamız, belə deyək də, yəni komandamızda hər tip adamlar var. Yəni, diskussiyalar çox olur. Bəzən, belə deyək də, yüngül davalar da olur aramızda, çünki nədəsə razılaşmırıq. Bilirsiniz, ayaqqabı prosesi, mən belə deyərdim, çox çətindir. Çox çətindir, yəni başqa bir, hansısa bir tikiliş prosesinə baxırsınız, ayaqqabı çox çətindir. Ayaqqabı da bir dəfə ölçü götürülür, ikinci dəfə götürmək olmur. Bu artıq bir riskdir. Ümumiyyətlə, ayaqqabı da hər bir usta bir-birindən asılıdır. Dörd dənə pozisiya var. Əgər hansısa o 4 dənə pozisiyada bir usta balaca bir səhv bıraxsa, axırda o bilinəcək. Və orada artıq yaranır söz-söhbətlər, diskussiyalar. Bizdə də o tez-tez olur. Mən hələ momentlərdə əsəbləşib, sadəcə çıxıb gedirəm. Amma məsələ bilsiniz, o davadalaşından söhbət getmir. Yəni, burada beyin savaşıdır yəni. İnsan nə qədər düşünürsə, nə qədər daha dərindən fikirləşirsə, bir işə sevərək yanaşırsa, yeni ideyalar yaranmağa başlayır.
Məsələn, mən nə düşünürəm? Bütün ayaqqabıların, bütün deməyə bir çox ayaqqabıları təbii ki, ortopedik sistem var. Mən nə fikirləşərdim? Bilmirəm, belə bir şey var ya yoxdur. Ayaqqabının içərisində, məsələn, bir müəyyən bir ölçüdə silikon, silikon içərisində də qatı bir maye kimi ki, ayaq qoyduğun zaman içərisində hərəkət eləsin. Belə bir şey var mı ümumiyyətlə? Elə o, siz deyən bir şeyə bənzər bir şey var. Sadəcə olaraq vaxt keçdikcə həmən o dediyimiz silikon o yatır. Yəni keyfiyyətini itirir və artıq yəni sizə o effekti verə bilmir. Və yaxud da ki, onu ayrıca bir satışına hazırlamaq ki, məsələn, bu 2 ay gedəcək, 1 ay davam edəcək, 1 aydan sonra istədiyin çıxart, digərini tap. Bəli, yəni biz onu belə deyək də, ortopedik gəlir insanlar bizim yanımıza. Biz onu əllə düzəldirik. Yəni başqa bir sistemlə, dəridən yığılır, sloy-sloy-sloy ora qoyulur. Düzdür, çox da yumuşaq bir şeydir, çalışırıq maksimal üstündən. Belə deyirdi, yumuşaq qubqa falan qoyaq. Çünki mən müxtəlif yerlərdən məsələn üçün almışam, öz ayaqqabım üçün düşünürəm. O görürəm ki, məni hər nə olursa olsun qane eləmir. Yumuşaq silikonlar var, biraz bərk var, dəridən olan var və s. laxır. Amma o dediyimi fikirləşirəm ki, eləyə bilsəz, ərsəyə gətirsəz, inanın çox maraqlı olar. Çalışırıq da, yəni onu təmin nazlı şəkildə bu ideyanı sizə mən dötürmüş oldum. Amma sizə deyim ki, ortopedik ayaqqabılar o belə deyirdi, o başqa bir sferədir. Artıq yəni o belə deyək, ayaqqabı aləminin başqa bir qoludur. Yəni ayaqqabı istehsal eləyən ümumiyyətlə böyük fabriklarda bəzən ortopedik ayaqqablardan qaçırlar. Qaçırlar, çünki bəli, çətindir. Bəli, çox. Tənzim çox çətindir. Yaxşı, evimizin qonağısınız, həm evimizin artıq sakinsiz belə. Evimizi bəli, də bəyənirsiniz. Mən burada ən birinci bəyəndiyim sizin səmimiyyətdir. Təşəkkür edirəm. Siz çox pozitivsiniz. Və ümumiyyətlə belə deyək də hər bir şey çox zövqləndir, superdir. Rənglər adam əhval-ruhu. Rənglər əhval-ruhu qaldırır və evimiz görürəm loqo orada. Evimizə aiddir, bəli. Superdir, əladır. Dükkanı belə saxlayın. İnşallah, inşallah bir gün sizin də loqolarınızı yapışdırar. Niyə də olmasın? Və təbii ki, evimizə təşəkkürümüzü bildiririk. Bizim dəyəri dostumuzdur. Dostumuz olmaqla yanaşı olaraq tərəfdaşımızdır və proqramımızın baş sponsorudur. Nə yaxşı ki, evimiz var və xüsusən də 70%-ə qədər endirimlər var ki, siz bu 70% olan endirimlərdən yararlana bilərsiniz. Yararlanın demirik, yararlana bilərsiniz. Nəyə görə? Çünki istər-istəməz, bir şey təklif eləmək daha gözəldir. Mən sənə bunu təklif edirəm. Demirəm mən sənə gedib bunu al. Mən sənə bunu təklif edirəm. Getdiyin zaman əgər sən mənə güvənirsənsə, mən aparıcı olaraq mənə güvənirsənsə, sən getdiyin zaman bunu bəyənəcəksənsə, onsuz da onu əldə edəcəksən. Ən gözəl əslində təqdimat da budur. Təşəkkürümüzü bildiririk bizim dəyərli tərəfdaşımız evimizə. Tezən oyan. We'll be right back.
İngrid'in repertuarından səhv edəm. Mən də bildim İngrid. Bəli, çox sevirçilərə xanım bu mahnı. Çox xoşuma gəldi. Nə yaxşı ki, yenidən gəldiniz, mənlə burada rəqs elədiniz. Bir proyekt var idi orada telekanalların birində. Orada deyirlər ki, İngridə, daha doğrusu mən özüm bilirdim ki, mən İngridə oxşayıram. Siz oxudun, klip gözümün qabağından gəldi retro maşında. Baxıram sizə, yenə oynayıram, deyirəm, eynəmi. Əslində, yəni, YouTube kanalında var o klip. Yəni, məni çəkiblər, oyla bərabər. Amma doğrudan da bəzi kadrlarda özüm baxırdım, deyirdim, bu mənim yoxsa oldu. Yəni, o qədər çaşdırırdım. İfada, amma özünə çox sağ olun, çox sağ olun, çox sağ olun. Sizə bax, belə mahnılar mən daha çox yaraşdıram. Bax, belə tərzdə musiqilər. Ümumiyyətlə, müxtəlif janrlar elə az əvvəldə qeydiləmişdim, şöyrə çox gözəl şəkildə öhdəsindən gəlir. O öz yerində peşəkar yanaşmaqla, yəni ki, sevgini qoymaqla yanaşı olaraq peşəkar yanaşma da vacibdir. Təbii ki, ifaçılıqda ən əsas hisslərdir. Yəni, hissləri mahnıya, musiqiyə və tamaşaçıya ötürməkdir. Amma bununla da yanaşı olaraq peşəkarlıq da üstünə gələndə o zaman hər şey gözəl alınır. Bu cür gözəl tərifdən sonra necə belə mahnılar oxumayasın? Mütləq gələcəm yenə oxuyayım. İnşallah. Yeni, sonda bir ifada alacaq. Mütləq. Və əl işinə keçid alaq. Bəli, gedim görüm nələr baş verir. Qızlarım neyiniblər orada? Sən qızlarla danış, mən bu arada bu qol baxlarının bəzilərinə baxım, sonra söhbət edəcəm gülənlərlə. Qurbandır sənə, nə istəyirsən? Öz sənin adından deyirəm. Günel və Nigar artıq demək olar ki, işi tamamlayıblar. Bu bilərziyimiz hazırdır. Baxın, görün necə gözəldir, əl işidir. Və onu da söyləyək ki, siz bunu düşünməyin ki, bax, bu gördüyünüz kətanın üzərindəki olan gül hazırdır, hazır deyil. Yəni, əl işidir burada. Tikmədi, üstündən yapışır. Dəmir detalına, bəli, tikilir, hamısı bir-bir. Sonra bizim orada belə qarşıda Müəllimlər günümüz gəlir, bilirsiniz. Bəli, neçəsidir Müəllimlər günü? 5 oktyabr. 5 oktyabr, hə, nə gəzir. Orada bizim buket tikmələrimiz var, gül dəstələri, çox qəşəngdir. Yəni, valideynlər hələ seçə bilməyiblərsə, əl işindən gözəl bir hədiyə ola bilməz. Bunlar, ay, nə gözəl, nə gözəl, süpürdür, çox bəyəndim. Doğrudan da müəllimlərinizə. Çox da bəyənilir, sevilir. Həm də təbii güllər düzdür, gözəl olsa da solur,
sonradan qalmır da. Bəli. Amma bunlar çox qəşən yadigar qala bilər. Çox gözəldir, mən çox bəyəndim. Amma boyunbağımız da hazırlanır. Boyunbağ, bəli, koli hazırlanır artıq. Demək olar ki, bitib, bir dənə mənim görəcəyim işimiz qalır. İşiniz qalır. Burada xırda detallarda. Çox qəşəndir, deyim ki. Ümumiyyətcə, bu əl işləri nümayiş etdirirlər çox insanlara. Amma bu əl işlərində özəlliyi çox bəyəndim. Həm aksesuarlar, həm burada tikiliş də var. Yəni kətan üzərində bax güllər hazırlanır, muncuqlar. Orada aşarlıqlarımız var, broşlarımız var. Broşlar var. Bax gördüyünüz kimi, bax söylədiyim kimi laylıq üzərində təbii qaşlardan hazırlanmış aksesuar. Boyunbağı kimi də taxa bilərsiniz. Bir de Çınar xan, bizim orada saatlarımız var. Fərqliyi sevən xanımlar üçün. Aa, nə gözəldir. Kəmərli saatlardan əlavə təbii daşlı muncuqlu saatlar da elə hamıdan fərqli. Bir dənə olaraq. Yəni, ümumiyyətcə, mən saat hədiyə etməyə çox xoşlayıram. Çünki saat hədiyə verdikdə düzdür, indi hərənin bir zövqü var. Amma bu, belə bir saat yoxdur. Çünki saat hər zaman hobisi olan insanlarımız da var, hansılar ki, sırf özünü alırlar. Adətən hədiyələmirlər, amma özləri üçün çox da yəni, bəyənilən bir aksesuarlardandır. Məhtanət xan, bilməyəm, onda adı gündə bu saatı hədiyə edərsə. Qurbandır Məhtanət xan. Məhtanət xanıma qurbandır. Bu saatı sizə hədiyə edəcəm, narahat olmayın. Adı gün yəqin ki, bir ildən sonra olar inşallah. Və siz onda yorulmayın, işinizi görün. Mən artıq Azərin yanına gələm. Mən başqa bir şey fikirləşirəm. Ne oldu yine? Bugünə qədər biz günlərinlə nigar niyə çağırmamışıq ki bura? Mən onu saxlamışdım belə ən belə... kritik məqamlara. Gözəl bir günə saxlamışdım. Çünki bilirdim günlərin əl işi çox gözəldir. Qadınlar ayaqqabıdan danışırsa, məsələn, geyimdən danışırsa, istərsiniz danışdırsa danışır. Amma kişiləri maraqlandıran tərəfi keyfiyyətlə yanaşı olaraq biznes tərəfidir, qardaş. Biz bu tərəfdən söhbət edirik. Məsələn, bu tərəfinə baxaq. Sıfırdan başlayıb, özdə mən bildiyim qədər qiymətlər yaxşı qiymətlərdir. Bəli. Yaxşı qiymətlərdir. Amma bizim yaralı yerimizdə. Yanaşma necə olur qiymətlərə? Ya Azərbaycan brendi təbii ki bu. Bilirsiniz, belə deyək də, əl işi, bu dəqiqə deyildi burada. Yəni, bəli. Tendensiya handmade. Bəli. Əl işi dedikdə, yəni, bu sırf olaraq əl işidirsə, bunun qiyməti avtomatik olaraq belə deyək də, 1-100 artır. 1-100 artır. Çünki bu əl işidir, insan zəhməti var burada. Və bizim qiymətlər bəzən bəzi müştəriləri qorxudur, bəzən bizə negativdə neysə yazılır məsəl üçün də ki, ya, niyə belə, biz bu Azərbaycan brendidir, burada gömrük filan yoxdur. Burada hazırlanır, burada düzəlir. Burada hazırlanır. Mən, yəni, mənə çox adam deyir ki, ümumiyyətlə, yəni o suallara cavab vermə, amma mən çalışıram ki, o suallara tam cavab verim ki, müştəri artıq anlaya bilsin ki, nədir. Çünki bizdə, bizim ateliyədə günə bir cüt ayqqabı istehsal olunur. Günə yalnız bir cüt? Günə bir cüt. Yəni, biz istəsək artırarıq onu, amma ki... O zaman keyfiyyət aşağı düşər. O zaman keyfiyyət aşağı düşəcək. Və yaxud da ki, daha böyük bir komanda ilə aşağı daha da böyük komanda ilə. Daha böyük komandanda indi... Daha məbləğdə yəni, məvacib olmalıdır. Öz evimizdəyik, açıq danışaq. Təbii, daha təbii. Böyük komandanın daha böyük ödənişləri var da. Aydın məsələdir. Və o gəlir çıxır ki, ayaqqabının qiyməti yenə də qalxmalıdır. Müştərilər, belə deyim də, bölünür iki dənə tərəfə. Bəzi müştəri var ki, yazır sadəcə çox bahadır, sağ olun, ignor, məsəl üçün. Bəzi müştərilər yazır ki, bəli, haradadır, yaxınlaşaq. Biz bax, hazırlanmasını buradan görürük. Yaxınlaşırlar, bəli, yaxınlaşırlar və heç qiymət də söhbət eləmirlər. Yəni, belə deyək, ayqqabını, belə deyək, başa düşən, ayqqabı İnsan, həvəsi olan təbii. İnsanlardır. Bax, məsələ başqa bir şey də deyir, Çınarə, mən bir sənəyə fikirləşirəm. Mən deyirəm ki... Keyfiyyət öz yerini, təbii ki, qiyməti da... Qiyməti, bilməm, demək istəsəz olar, istəməsəz olmaz. Yəni, mən səbələ deyirəm... Hansı məbləq aralığında qiymət, dəyişir qiymətlər? Qiymət belə də 200 manatdan başlayır. 200 manatdan başlayır. Ən yuxarı məbləğ də olan ayqqabı. Ən yuxarı məbləğ, yəni bəlkə hansı bir müştəri gəlib deyəcək ki, ayqqabın brilliantlarla bəzə, məsəl üçün də. Yəni, bugünə qədər olanlardan? Bugünə kimi olub da maksimum, yəni belə deyək, 600-700 arası. 600-700 manat aralığı. Mən deyim ki, elə insanlar var ki, mən bu insanları çox gözəl başa düşürəm. Çalışdığımız qədər biz də indi münasib olursa, yəni uyğunlaşırıq. Yəni, elə mən ətrafımda insanlar var ki, deyil, mən geyimə çox pul xərcləmirəm. Yəni, ola bilər bir ucuz bir paltar geyinə bilərəm, amma mən mütləq ayaqqabım çox bahalı olmalıdır. Həm deyil, görünüşcə,
Həm girəndə ayaqqabıya çox daha çox fikir verirlər, yəni baxırlar və bundan da əlavə ayaqqabı brendi olan, yəni başa çıxan insan, yəni anlayışı olan insan o görür ki, bunun ayağındakı ayaqqabıların qiyməti nədir. Elə insanlar var ki, geyinmək çox istəyir, amma mütləq onların qardrobunda bütün ayaqqabılar hamısı brenddir. Bəli, indi sizin sözünüzə dəstək edəcəm. Bir yaxınlarda müştəri gəlmişdi. Belə də orta yaşlı bir kişidir. Söylədik, mənim evdə 47 dənə ayaqqabım var. Hansından ki, 13-ünü ümumiyyətlə giyməmişəm. Mən ayaqqabı aksesuar kimi baxıram da. Hər ayaqqabın öz qutusu var, öz belə deyə yeri var. Və bir dənə model istədi bizdən. Biz o modelin üzərində hələ çalışırıq. Və dedi ki, tələsməyin, 6 ayda keçsə, 8 ayda keçsə, mən çalışacağım ki, yəni çalışın ki, o ayaqqabını mənə yaradıb verə bilərsiniz. Biz də həvəslə çalışırıq təbii ki. Maraqlı da o nə ayaqqabıdır ki, elə ideya. Yəni belə də orada xırdalıqlar var da çox. Sonra belə bir söz söylədik. Siz bilirsiniz necədir? Sizin $1000 kostyumunuz ola bilər. Məsələn. Amma $5000 məsəl üçün ayaqqabınız ola bilər. Avtomatikdir sizin kostyumun qiymətə qalxır elə olur $20000. Düzdür. Yəni ki, o söz düzdür. Mənə çox maraqlı gəldi. Ümumiyyətlə fikirləşdim ki, doğrudan da düzdür. Yəni ayaqqabıya çox adam önəm vermir. Amma birinci ayaqqabıya. Birinci ayaqqabıdır, aksesuar olaraq ayaqqabıdır. Mən məsəl üçün saatları daha çox ayaqqabıdan çox sevirəm. Yəni boynuma alıram da mən saata biraz saat ayaqqabıdır ki, aksesuar. Xəstəsiyəm belə desə, kobuddur. Amma İnsan var ki, ayaqqabı onun üçün başqa bir aləmdir. Düzdür. Ayaqqabı rahatlıqdır əslində. Biz onu anlamırıq, biz yaşlı ayaqqabıda giyinəyə gedirik. Amma rahatlığımız birinci ayaqqabıdan başlayır. Tamamilə razıyam. Bizim rahatlığımız isə, bizim rahatlığımız nədən başlayır? Omega taksidən, bəli. Omega taksidən Bakıda 0404, Sumqayıtda isə Ulduz 6555 nömrəsinə zəng vura bilərsiniz dəyərli tamaşaçılarımız. Xidmətləri olduqca gözəldir. Ən çox sevdiyim və az əvvəl təbii ki, proqramımızın birinci saatında qeyd eləmişdim və yenə də demək istəyirəm. Zəng vurduğun zaman sənin balansından bir qəpik də tutulmur. Birbaşa olaraq geri dönüşü özləri eləyirlər və sənə zəng vururlar, hara getmək istəyirsən, sən rahat şəkildə gedə bilirsən. İkincisi, bundan yanaşı olaraq, avtomobillər təmiz və səliqəlidir. Üçüncüsü, müştərilərin olduqca kifayət qədər yanaşmağı da gözəldir, yəni sərnişinə. Bəli, əlbəttə. Daha doğrusu sürücülərin yanaşmağı olduqca gözəldir. Bunu çox xoşladım. Hətta dünən də məsələn üçün Çinari Omega taksinin sürücüsü idi. Görəm olduqca gözəl xidmət göstərdi. Çox bəyəndim. Razı qaldım. Xidmətdən razı qaldım. Razı qaldım. Bax, xidmət var, hədiyyə qazanmaq var. Omega taksi şirkətinin özəlliyi odur ki, hədiyyə sevən insanlar. Demək ki, bax belə. Sentyabrın 5-dən 28-dək Omega taksidən istifadə etmiş müştərilərin hədiyyə qazanmaq imkanı var. Bu hədiyyə qazanmaq imkanı necə əldə edə bilərsiniz? Belə ki, 28 sentyabrda, hələ bax canlı yayımda bizim veriliş vasitəsilə random proqramı vasitəsilə təsadüfi seçilmiş müştərilərdən 5 nəfəri 10 manat, 10 nəfəri 5 manat və 1 nəfər isə ən son model mobil telefon əldə edə bilər. Ona görə hələ bax bugündən Ulduz 0404-də zəng edə bilərsiniz və taksi sifariş edə bilərsiniz. İnanın ki, bu hədiyyə qazanmaq, əgər şansınız da varsa bu hədiyyəni qazanacaqsınız. Və Sumqayıtda isə Ulduz 6555-ə zəng edirsiniz. Sizi istədiyiniz bir məkanı istədiyiniz vaxta çatdırır və qiymətlər də bəli. Azərbaycan Bakımızda Ulduz 0404-ə zəng etsəz Bakımızda 1 manatdan, amma Sumqayıtda isə 50 qəpikdən qiymətlər başlayır. Ən əsas məsələlərdən də biri burasındadır ki, həm rahat, həm komfortlu və həm də qiymətdə sərfəli. Bəli, həm də şəhəri də taksi sürücüləri çox gözəl tanıyır. Və üstə gəl, gözləmə deyilən bir şey yoxdur. Yəni, siz oturub saatlardan taksi gözləmirsiniz ki, mən filan yerə gecikdim, 5000-ə yaxın artıq sürücülər var bu taksi xidmətinin. Ona görə Omega taksiyə də dərin təşəkkürümüzü bildiririk və çarxımız var. Omega taksi ilə bağlı olaraq bir izləyək. Tezən oyan. Omega taksi sifarişi xidməti. Operator Günay, salam. Salam xanım. Salam, buyurun. İzmir küçəsi 24-də Nasir Məhərəmov 62-yə. Bir dəqiqə zəhmət olmasa. Gediş haqqınız 2 manat 10 qəpik təşkil edir. Qəbul edək sifarişinizi. Qəbul edək, xanım. Sifarişiniz yaxın vaxtda qəbul olunur. Zəngin üçün təşəkkür edirik. Bizim seçdiyiniz üçün çox sağ olun. Şok qiymətə Bakıda istədiyin ünvana 1 manatdan. Sumqayıtda isə 50 qəpikdən get. Salam. Xanım sürücünün olacağını hiç düşünmürdüm. Omega taksidə siz hər zaman xoş sürprizlərlə qarşılaşa bilərsiniz.
Bizim sürücülər təcrübəli, dəqiq və daha operativdir. Buyurun, çatdı. Çox sağ olun, xanım. Bu arada həm qiymətləriniz münasibdir, həm də vaxtında çatdı. Hörmətli müştəri, siz Omega taksi şirkətini seçdiyinizə görə sizə 10 manatlıq gediş haqqı hədiyyə edirik. Və bundan da əlavə siz ən son model telefon da qazana bilərsiniz. Ulduz 0404-ə zəng et, istədiyin ünvana rahat, komfortlu, təhlükəsiz get. Tezən oyan. Bəli, təşəkkürümüzü bildiririk Omega taksiyə. İnşallah sabahı bir gün, ayın 28-i biz burada bir nəfərə mobil telefon verəcəyik hədiyyə. Təbii ki, proqram vasitəsilə seçiləcək. Yəni, heç kimin heç nədən xəbəri yoxdur. Bəli. Siz də buradan çıxanda İlyas bəy, rahat şəkildə taksi sifarişi. Bəlkə bir qismət sizə oldu, nə bilirsiniz? Yəni, bilmək olmazdı həqiqətən də. 5 nəfərə 10 manatlıq balans, 10 nəfərə isə 5 manatlıq balans verəcəyik ki, rahat şəkildə istədikləri yerə gedə bilsinlər. Qiymətlər çox mükəlləmədir. Bir daha diqqətinizə çatdırıq. Bakıda Ulduz 0404 1 manatdan başlayır. Sumqayıtda isə Ulduz 65-55 50 qəpikdən başlayır. Rahat şəkildə müraciət edə bilərsiniz. Omega taksi də bizim dostlarımızın siyahısındadır. Bəli, və qonağımız bir daha xatırlatmaq istəyirəm ki, bizim dəyərli dostumuz Danilo brendinin təsisçisi və rəhbəri İlyas Danilovdur. Təşəkkür edirik ki, dəvətimizi qəbul etdiniz, gəldiniz. Amma gələn səfər çox xahiş edirəm ki, gələndə ayaqqabıları da gətirin. Ən azından baxırıq, həm də tamaşaçılarımız da ən azından biz göstəririk ki, keyfiyyəti necədir. Mən keyfiyyətini görmüşəm, rahatçılığını da bilirəm və ona görə də siz də özəl bir yerə hazırlaşırsınızsa, fərqli bir ayaqqabı istəyirsinizsə, yalnız sizin ayağınızda olsun, başqa heç kimdə Danilo brendinə müraciət edə bilərsiniz. Və son olaraq bir dənə qısaca bir sualımıza da cavablayaq. Biznesə ümumiyyətlə yeni başlayan insanlara, gənclərə nə tövsiyə edərdik? Belə deyim də, biznesə təzə başlayan insanlara ruhdan düşməmək ən əsas. Yəni, hər bir biznesin başlanıcılığında böyük bir problem yaşanır, böyük bir çətinlik olur. Əsas odur ki, bunu aradan qaldırmağa bacarmaq. Onu aradan qaldırmağa bacarmaq və ruhdan düşməmək, mütləq. Təşəkkürlər, minnətdarıq və... Yavaş-yavaş yekunlaşdırırıq. Bəli, yekunlaşdırırıq. Təşəkkürlərimizi edək. Bəli, təşəkkürlərimizi edək. Saçıma görə mən HTC Baku-ya təşəkkürümü bildirirəm. Kamil Boza və usta Emin Əmidəri minnətdarlığımı bildirirəm. Siz də rahat şəkildə ünvanını bilərsiniz HTC Baku geyimimə görə isə. Xüsusən təşəkkürümü bildirirəm. Son zamanlar ümumiyyətlə mənim geyimim çox belə xoş qarşılanır və kənar tamaşaçılar tərəfindən də, dostlar tərəfindən deyirlər ki, ona qəşəng geyinirsən, yaraşırsan. Təbii ki, Park Bulvarın 2-ci mərtəbəsində yerləşən Pierre Cardin'ə dərin təşəkkürümü bildirirəm. Belə gözəl geyimə görə və xüsusən də Zülfiyə xanıma, Fərqanə xanıma və Turan xanıma minnətdarlığımı bildirirəm. Mən isə geyimə görə hər zaman olduğu kimi mənim dəyərli dostlarım Koko mağazasına təşəkkürümü bildirirəm. Ən son yeni modellər siz Koko mağazasında əldə edə bilərsiniz. Və saç makyajıma görə hər gün səhər əziyyətimi çəkib bax bura qədər studiyamıza qədər gələn Məsiyə təşəkkürümü bildirmək istəyirəm Şəfa studiyaya. Və bizim ərişlərimizdə Nigar xanım və Güney xanıma da təşəkkürümüzü bildirdik ki, bax bu günləri gəldilər, qonağımız oldular və sonda gözəl bir ifa. Azərbaycan Respublikasının əməkdar artisti Şöylə Səfər Əliyevadan. Müzik